Benim talebesi benim aynı meşgul olmalı. Neyine sarf etmeli? Benim talebesi Valla birinci Kur'an'dı. Birinci başlayırsan Kur'an'dı. Namazları idare eden sureleri ezberleyirsen, sonra okumağa daha çok fikir verirsen. Elə ki təcvidlə, səlsitlə doğru şəkildə oxudun, sonra başlayırsan əzbərə bacardığın qədər. Hifzonda rahatlıq gördünsə, çalış Quranı xatm elə, əzbərlə. Gördünsə ki, çətindir, bir hissəsini əzbərlə, heç olmasa bir 5 cüz, 10 cüz belə, bunun növbəti elmlərə başla ginən. Tövhid kitablarını oxu ginən, hədis kitablarına bax, təfsir kitablarına, belə yavaş-yavaş, yəni yavaş-yavaş. Bu şəxsdən, bir şəxsdən bir şəxsə fərqlidir. Ona görə ən önəmlisi nədir? Yeni elmə başlayan bir adam daimi şəkildə elm əhlilə irtibatda olsun ki, məsələn, mən bunu oxudum, qutardım, indi mənə hansını məsləhət görürsən. Adətən bunu da bir səni tanıyan, hifzini tanıyan, ictihadını tanıyan bir adamla məsləhət edirsən ki, sən doğru yola yönələ bilsin. Sağ olun. Sizə əsasən ərəb dilinin bir öyrənməsinə qədər. Valla, əladır bu. Yəni, ərəb dilini, amma məsləhət görmürəm kim buranı oxuya bilmirsə. Çünki o adam elə bil ki, iki çətinliyin altına girir, bu ştanganın altına girirlər, ağır. İki tərəfi də ağır da ortadan qaldıra bilmir. Ərəb dili, bilirsiniz, bilmək üçün hərflər ərəbçədir, onu gərək oxuya biləsən. Əgər sən oxumaqda qıqıldamaq çəkirsənsə, yəni ki, belə rahat oxuya bilmirsənsə, ərəb dilində çətinlik çəkəcəksin. Ona görə birinci gücü, enerjini, Quran-ı Kərimə sərf elə, bu, onu 6 ay kifayətdir. Necə istən tələbə zəif olsun, oxumağı, qıraatı, yəni belə istənilən səviyyə çatdırması üçün 6 ay bəsdir. 6 aydan sonra ömrüm qabaqda uzundur inşallah, əgər bir şey edirsə, ondan sonra ərəb dilini oxuya bilir. Əgər oxuya bilirsə, əzbəri yoxdursun. O da əzbərə önəm vermək lazımdır. Çünki Allah Teala deyir ki, qiyamət günü qula deyəcək ki, oxu və ucal. Sən o gün Quran-ı Kərimə açıb oxumayacaqsan, bildiyini oxuyacaqsan. Yəni, Quranı əzbər bilmək, çox ayətləri bilmək elm tələbəsinə lazımdır ki, bu. Çünki daimə məsələlərə dəlil gətirməsi lazımdır. Elə yazılı şəkildə əlində gəzdirməyəcək ki, elə hər şeyi. Ümumi təkrar hifzdən olması daha əfsəldir, yoxsa əzbəri üzdən oxuyaraq təkrar eləmək daha yaxşıdır? Hifzdən təkrar edirsən, lakin əlində olur Quran ki, xata eləyəndə qaydasan. Və yaxud da ayətin adətən əvvəlində və axırında çox xata olunur. Məsələn, ləalləkum tuflihundumu, təqilundumu, tətədəqqarundumu. Bu ayələrin axırında şey eləyirsən. Və Quran-ı Kərimdə elədir ki, 2-3 dəfə xata eləsən bir ləfzdə uca avtomatik elə alışır deyilir. Xata elədiyin və yaxud da şübhə elədiyin ki, görəsən düzüm dedim, o anlada baxman lazımdır. Hətta dilin xəta nitq eləməsin. Bu məşhur hafizlər olur. 10 ilin, 15 ilin, 20 ilin hafizləri. Yəni bu adam, bilirsiniz, siz yüzlərcə Quran-ı Kərimi xatm eləmək lazımdır hafiz olmaq üçün. Yüzlərcə. Və dəfələrlə insanlara danışıb bunu, hafizlərə danışıb. Lakin o danışdığı hafizlərin biri tutub ayətin axırında bir yerini xata demiş daimə. Onda o zaman onu göstərir ki, yəni adam Quran-ı Kərimi təkrar elədiyi zaman, Əgər bir adam təkrarla məşğul olursa, birincisi vaxt, müəyyən bir vaxt seçir ona görə. İkincisi də təkrar əsnasında mümkünsə əlində Quran-ı Kərimi saxlayır. Çünki hifzdən dediyin zaman birdən tutulanda nə edəcəksən? Kimsə xatırladacaq. Və orada dayanacaqsın. Ona görə davam eləmək üçün əlində olması lazımdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.